Gəl bura ürəyim. İndi bizə mesaj gəlibdir. O mesajı zəhmət olmasa çıxardın, mən ekranda da oxuyacam. Bəx mənə nətər quzaqlamışdı. Elə. Duasını qazandı. Və yaxud da ki, girirsən bir yerə, görsən, bura nə təmizdir, deyirsən, ay, buranı təmizləyən, Allah sənin balanı saxlasın, buranı nə yaxşı təmiz saxlamışsan. O adam... Heç nə demək, ürəyim, oğlunu da götür gəl gənəni, yaxşı, mütləq götür gəl, get balanı da Sumqayıtdan 4-cü polis bölməsindən götür, səni gözləyirlər. Allah köməyinizdə dursun. Gəl, buradan səni yola salım, siz də gəlin qardaş, bərabər. Bura gələn Naimüt qayıtmaz, bura bizimlə səndir.